Salih Məmmədov oğlu Ülvi ilə qürur duyur. Çünki onun evinin, ocağının tək oğlu Ülvi qəhrəmandır. Ülvi Məmmədov aprel döyüşlərində şəhid olub. Vətənə bağlılığı bir başqa idi şəhidimizin. O, bu sevgisini içində böyüdürdü. 1985-ci il fevralın 10-u Gədəbəy şəhərində müəllim ailəsində doğulub. 1991-2001-ci illərdə Gədəbəydə tam orta təhsil alıb. 2002-2003-cü illərdə hərbi xidmətə yollanıb. Daxili qoşunlarda xidmət edib. Tərxis olunandan sonra valideynlərinin narazılığına baxmayaraq yenidən müddətli həqiqi hərbi xidmətə yollanıb. Gizir kimi fəaliyyətə başlayıb. Deyəndə ki, tək uşaqsan getmə, dedi, ola bilməz, hamı gedir, mən də elə. Elə də getdi. Bu da belə bir qismət alındı. Ülvi, nə bilim, çox yanımcıl, çox insaflı, atasına bağlı, həmişə o ağzından çıxardandakı nə isə inandırmaq istəyəndə deyirdi ki, siz bilirsiniz ki, atam mənim Allahımdır. Belə deyirdi, atam mənim Allahımdır. Atasınla çox bağlı idi. Danışırdı, tez-tez danışırdı. Axırıncı dəfə ölümündən 2 gün qabaq danışmışdıq. Dedi, ayata, ömründə bircə şilləni görməmişəm ki, səndən çəkməm. Mən hər şeysin ün eləmsəm, öz yol, bildiyim yolla da gedirsəm. Ona görə də, daha doğrusu mənim fikrim yox idi bu yenidən hərbiyə qaçsın, ancaq öz fikrindən dönmədi. Mən hərbiçi olacağım. Vətən uğrunda da mənim taleyim necə olacaqsa olsun. Öz yoluna da getdi, axırda da şəhid kimi üstümüzə gəldi. Mən bütün şəhid atalarına, şəhid analarına məsləhət bilirəm ki, dəyanət olsunlar. Qeyd edək ki, Ülvi Məmmədov ölümündən sonra vətənin müdafiəsinə görə medalı ilə təltif edilib. O indi tarix yazıb tarixdə iz buraxanlardandır. Vətən və bu vətənin mərd xalqı səni və sənin kimi silahdaşlarını heç zaman unutmayacaq. Arzularının içində rahat uyu şəhidim.